Sabahınız xeyir değerli dinləyicilər, eləcə də izləyicilər. Mən Xanlar Mehtiyevin təqdimatında mövsümün ilk verilişinə start veririk. Bugün təhsillə başlayacağıq. Çünki artıq imtihanlar verilib, qəbul olan olub, olmayan ikinci turu gözləyir. Yox, aşağı bal yığanlar isə oturub qara-qara düşünür ki, mən nə eləyəcəm? Mən sizə deyim, nə edəcəksiniz? Ya peşə təhsilinə getməlisiniz, ya da ki, gedirsiniz, müraciət edirsiniz sadəcə atestatı götürməklə. Xaricdə təhsil mərkəzlərinə, o reklamlarda kim danışdım. Sadəcə atestatla müraciət edirsiniz xaricdə təhsil mərkəzlərinə və gedib istənilən ölkədə təhsilinizi alırsınız. Amma necə alacaqsınız, hara müraciət edəcəksiniz, elə ondan danışacaq. Və yaxud da hansı peşəni seçim ki, mən ayda 5000 manat maaş alım. Belə bir şey olar mı? Elə bundan danışacağıq. Peşə təhsili üzrə Dövlət Agentliyinin nümayəndəsi Nəriman Kərimli, eləcə də təhsil şirkətinin rəhbəri Aynur Ağayev ilə. Sabahınız xeyir, xoş gəlmisiniz. Xoş gördük. Biraz çox danışdım. Çox danışdım, təqdimatı biraz çox elədim. Necəsiniz? Aynur xanım yuxuludur. Məndə vəziyyət yaxşıdır, çünki biz artıq bugündən ölkədə əlamətlər təhsil hadisələrindən biri baş verir. Peşə təhsil müəssisələrinin tələbə qəbulunu boş qalmış plan yerlər üzrə ikinci mərhələsi başlayır. Bu mərhələdə bizim şuarımız belədir. Tələbə olmadınsa üzülmə, peşə həmişə var. Çünki sən artıq ayın 31-i yoxsa 30 avqustda cavablar açıq olandı. 30 avqust axşam. Bəzi insanlar, bəzi valideynlər və gənclərimiz çox üzüldülər ki, onlar tələbə adını qazana bilmədilər, onların övladları ali təhsilə girə bilmədi. Və biz onlara belə deyək, bir əl uzadırıq. Bu əhəl, bu alternativ peşə təhsilidir və peşə təhsili belə deyək, daha qısa yoldan əmək bazarına keçid imkanı verir. Əvvəldə çox doğru vurğuladın, yalnız atestatla bir neçə dəqiqə ərzində onlayn şəkildə Portal Eduaz platforması vasitəsilə gənclərimiz qeydiyyatdan keçirlər, tam olaraq ödənişsiz və onlar bir neçə gün ərzində artıq yerləşdirmə nəticəsi elan olunur, 5 ixtisas seçirlər və peşə təhsil müəssisələrinə qəbul olurlar. Və bir faktı da buyur mən qeyd etmək istəyirəm, nəyin əlamətlərdir? Artıq ali təhsildə bir yerdə peşə təhsilinə də təhsil tələbə kreditləri verilir. Yəni peşə təhsilinə də. Peşə təhsilinə də verilir. Yəni bu nə deməkdir? Peşə təhsilində ortalama belə deyək, illik ödənişlər 500 manatdan 1000 manata qədər dəyişir. Aha. Və siz təhsil tələbə krediti aldığınız müddətdə bu pulu 10 il müddətində ayda 2-3-5 manat ödəməklə qaytarırsınız. Yəni belə deyək, ayda bir İçdiyiniz bir kofenin qiyməti qədər, yəni çox 5-6 manata siz peşə təhsil alabilirsiniz, keyfiyyətli peşə təhsil alabilirsiniz, bəli, 10 il müddətində qaytarırsınız. Aha. Hətta əlaçı olduğunuz təqdirdə və yaxud da hər hansı bir sosial həssas qrupdan olduğunuz təqdirdə Aha. bu ödənişin məbləği daha da aşağı düşür, dövlət tərəfindən qarşılanır. Amma yaxşı oxudunsa yenə də aşağı düşür. Çünki bəli, bəli, təhsil, bütün qiymətlərin 5 olursa, əlaçı olursanız artıq onun 50%-i belə deyək, dövlət tərəfindən bağlanılır o kreditin. Yəni siz belə deyək, peşə təhsilinə alternativlər çoxdur, tələbələrimiz üçün alternativlər çoxdur və irəliləyən dəqiqələrdə danışarıq bu haqqında. Fürsətdən istifadə edib bütün məlumatı verdi. İndi davam edəcək. Aynur xanım, benim yuxusuzsuz. Daha doğrusu, yuxulu gəlmişsiniz. Programda izləyicilər sizdən mənim bu dialoguma alışdılar. Bu proqram niyə bu qədər tez başlayır? Aynur xanım, mən qəbul olmamışam. Burada balı yığmamışam, amma oxumaq istəyirəm, tələb olmaq istəyirəm. Mən də 4-cü kursun axırında o tələbə papaqları var, onu atmaq istəyirəm, o xalatı geyinmək istəyirəm, şəkil çəkdirmək istəyirəm ki, mən də tələbəyəm, diplom almaq istəyirəm ki, sandığa qoymayım. Hara gedim, necə gəlim, necə müraciət edeyim? Bax, gəldim, tutalım ki, sizin yanınıza. Mənim cəmi maddi durumumda yaxşı deyil, 800 manat pulum var. Mən nə edəcəm, harda oxuyacam, hansı ixtisaslar oxuyacam? Xanlar bəy, yaxşı ki, bu mövzuya toxundunuz. Mən ətraflı məlumat verim biraz. Biraz da sizin sayənizdə daha çox maarifləndirmə edə bilərik, bunu düşünürəm. Çünki əslində bu düşünüldüyü qədər də rahat bir şey deyil. Yəni əlimə atestatı götürdüyüm zaman Türkiyənin ya da xarici hansısa Avropa ölkənin istədiyim universitetinə hər an qəbul ala bilmirik. Yəni bunu elə zənn edib, amma doğrudan da ilin sonunda yenə də qəbul ala bilməyən çox sayda tələbələrimiz var. Amma belədir ki, universitetlərə qəbul, bilirsiniz, əvvəlcə imtihanlarla başlayır. İmtihanlarda müəyyən kiçik ballarla qəbulu qaçıran tələbələr olur ki, onlar yenidən atestatı ilə başvururlar, sizin dediyiniz kimi. Amma bu atestatı ilə, məsələn, imtihanla başvurdu, deyək ki, Türkiyənin İstanbul şəhərində hansı İstanbul bir universitet? İstanbul Üniversitesi, misal deyək. Məsələn, ad vermədən. Amma balları yetərli olmadı və qəbul görmədi. Atestat da o bölməyə qəbul görə bilməyəcək. Yəni, təbii ki, bu universitetlər müəyyən kontenjanlar açır. YÖS proqramı olsun, Avropada ETS-i olsun, hansısa başqa imtihanlar olsun. Deyək ki, bir universitet xaricdən gələn tələbələrə 15 nəfərlik yer açır.
Ve buradan biz atestatla talebenin kabulünü gönderdiğimiz zaman eğer hariçten Azerbaycan veya başka ülkeden sadece o fakülte için 2 tane başvuru varsa üniversite kabulü gördüğü halde üniversite o fakülteni açmıyor, yine talebe kalır. Yani, necə, ona göre değildiği kadar böyle herkes her an istediği üniversite atest, öyle bir şey yoktu xeyir. Sadece seçimleri gelir talebe yakınlaşır təhsil merkezine, bizimkine veya başkasına, onda seçimleri gösteririk biz. İstanbul'da yoktu, burada var, Iğdır'da var, Kars'ta var, burada var. Tabii ki her talebe istemir. Her şehrin üniversitesi özüne göre özeldir ama hedefler ve məqsədlər var. Ümumiyyətlə bu yolda en başlıca addım, doğru addım seçməkdir. Tələbə nə istəyir? Sırf ailə evladım üniversite diplomu alsın mı istəyir? Yoxsa tələbənin hədəfi mən həkim olum, Cərrahpaşadan məzun olum, həkim olum və sonra bunu davam etdirimdir mi? Yəni məsələn onu gəldim, kəsildim, abi səni atestatla bura göndərək geç cərrah ol, mümkün deyil. Aha, hiç mümkün değil. Şey, tabii ki mümkün değil. Bu reklamlarda gördük de. Yani biz de daha çok o reklamlara aldanırız diye. Tabii ki biraz bu işi biznes ve reklam tarafı var ki. Ama celbedici olmak için herkes paylaşır. İstediğiniz üniversitede atestatla qəbul. Bir haftada qəbul. Hayır, devlet üniversitesinin bir kere qəbulu bir haftada açıqlamır. Türkiye'de ve başka Avrupa ülkelerinde özel üniversiteler var ki, hansı ki bir haftada qəbulu açıqlanır. Ama orada kıymetler kifayet kadar yüksektir ki, çoxu %70 ailelerin imkanı çatmır o illikleri ödemeye. Ve ona göre de Azerbaycan'da təhsili, bölgelerde təhsili veya müəllimin de dediği gibi peşin mekteplerine üst tutabilirler ki daha uygundur. Nəinki gedib qıraq bir yerde o müştet oxumaq. Yoxsa mesela biz təhsil mərkəzi sahibkarlar olarak ısrarla deyirik ki yox, gəlsin, geçsin bilinmeyen bir üniversitede oxusun. Xeyr. Biz sizden de maraqlı. Mən de bir neçə dəfə bu kurslara baxmışam. Sadece maraq için müraciət eləmişam. Misal deyirəm də, tutul falan üniversitede bakıram ki prestij üniversitesi mühteşem bir şeydi. Sadece orada kabul, yani Türklerin özleri çetini çekirdi. Yani ben bir daha atistatla kabul olacaktım. Son üniversite niye var? Yani sadece fikir açıram. Müraciət edirəm, deyir ki falan yerde yer yoktu. Ama burada. Ha, dolub ama falan yer yok. Bakıram ki yani arada mesafe. Təyyarıyla 7 saat. Bəli, bəli. Xanlar bəy, yani reklam cazip gelir. Ya zengilirsiniz ya deyirlər ki canlı görüşmek için gelmelisiniz. Canlı gittiğiniz zaman orada necə deyirlər sizi. Başımızı alladılar. Mən elə demezdim. Eğer inandırma ve sizi doğrudan kazanabilme o da bir yetenektir varsa size deyir ki burada gitmeyin, bura kıymet bahadır, size burada daha uygundur, burada çok Azerbaycanlı talebe var. Oradan da isteyen gelir, sevmeyen gitmir. Birisi dedi maraqlı, birçokları ya kolejlere daxil olur, deyir ki onsuz da kolejler arasında üniversite biz kabul olacağız. Bəs yaxşı, peşə təhsilində mən kabul oldum. Ondan sonra üniversite kabul olabilecek mi? Artıq son 4 ildə gedən islahatlarla peşə təhsilində yüksək texniki peşə təhsil səviyyəsi üzrə kabul aparılmağa başlayıb. Birisi Azərbaycanda peşə təhsilinin qanunverici əsasən 3 səviyyəsi var. İş peşə, texniki peşə, yüksək texniki peşə. Yüksək texniki peşə nədir? Subbakalavr dərəcəsi verir və siz yüksək texniki peşədə məzun olduğunuz zaman imtahansız ali məktəbə qəbul olmaq şansı əldə edirsiniz. Və bizim 2020-də artıq yüksək texniki peşəyə gedən iş qrupumuz var idi pilot şəkildə. Həmin qruptan 24 nəfər məzun oldu. O 24 nəfərdən 22-si universitetə müraciət edib və ondan 21-i müvəffəqiyyət qazanıb və universitetə artıq bu il daxil olublar və ondan 11-i hətta dövlət sifarişi əsasında universitetə qəbul olub. Yəni artık o stereotip de kırılır ki, mən peşə təhsili alsam, təhsilimi devam etdirə bilməyəcəm. Xeyr, peşə təhsili davamlılıq verir. Yəni siz peşə təhsili aldığınız halda universitetdə imtahansız keçə bilirsiniz. Bundan əlavə olaraq da texniki peşə təhsili səviyyəsində siz 9 illikdən daxil olub 2 il və ya 3 il təhsil alırsınızsa, peşə diplomu ilə bir yerdə atestat da alırsınız. Və yenə də imtahanla normal hamı kimi imtahan verib universitetə daxil ola bilərsiniz. Yəni belə deyək, peşə təhsili növbəti təhsil pillələrində təhsil almanın qarşısını almır. Sadəcə peşə təhsili sizə əlavə bir skill, əlavə bir bacarıq qazandırır ki, bu da təbii ki, əmək bazarında bugün ən çox lazım olan amillərdən biridir. Çünki əmək bazarı çox sürətlə dəyişir və bir istiqamətdə inkişaf edən insanların gələcək əmək bazarına ayaqlaşması, çağırışlara cavab verməsi çətin olur. Ona görə də peşə təhsili bu istiqamətdə də müəyyən islahatlar aparır. Son 6 ildə bizdə artıq belə deyək, bizim qarşımıza qoyulan əsas məqsədlərdən biri oldu ki, yüksək texniki peşə təhsil səviyyəsinə 2026-cı ilə qədər qəbul olanlar sayı 9000-dən çox artmalıdır. Dövlət tərəfindən də qoyulan tələblərdən biri budur. Yəni peşə təhsilinin ali təhsilə keçid imkanı daha da genişləndirilməlidir gənclərimiz üçün. Onda daha çox bu texniki cəhətdən biz üstünlük veririk də IT və bəli, daha çox texniki ixtisasları bitirən şəxslər üçün
peşə təhsili alıb ali təhsilə getmək daha rahat olur. Və ümumiyyətlə strateji hədəflər var. O strateji hədəflərdən biri də peşə təhsili alanların sayının 2026-cı ilə qədər 11 minə qədər artmasıdır. Və biz artıq 28 mindən 27 mindən çox olacaq 2026-cı ildə peşə təhsilində qəbul olanlar. Və bu da düşünürəm ki, dövlətin strateji hədəflərindən biridir. Çünki iqtisadi inkişaf əgər gedirsə, Qarabağda yenidən qurma gedirsə, bura ən çox lazım olan kadrlar sırf peşə təhsilli, peşə ixtisaslı kadrlardır. Və bu onda yetişdən Azərbaycanda peşə təhsili sistemidir. İkinci bir alternativ yoxdur. Ona görə də biz çalışırıq bu daha çox gənclər bu sahəyə müraciət etsinlər və onlar üçün müəyyən qədər şərait yaratmağa çalışırıq. Bu haqda da məlumat verəlik. Birazdan sual verəcəm. Hansı ixtisaslara indi önəm verilir? Amma ixtisasların adlarını çəkmək və tutalım ki, ora bu adam qəbul oldu. Gələcəkdə hansı şirkətlərdə işləyə bilər və nə qədər maaş ala bilər? Çünki biz normalda fikirləşirik ki, peşədir də, mən gedib nə edəcəm? Peşə deyəndə ağla nə gəlir? Ya aşbaz ya bərbər. Yəni həqiqətən də yəni ən yaxşı adam maşın ustası gələ bilər. O da niyə biz daha çox görürük deyə. Bəs mənə maraqlıdır Aynur xanım. Xaricdə təhsil almaq istəyənlər nə olmaq istəyir? Hansı ixtisasa sahiblənmək istəyir və qiymətlər necədir? Qiymətlər haqqında əslində mən indi net bir məlumat verməyə çalışsam gərək proqramın yarısından çox gəlsin. Çünki hər universitetdə, hər şəhərdə, hər ölkədə və universitet daxilində müxtəlif fakültələrdə qiymətlər çox fərqlidir. Yəni, misal deyirəm, 1-2 ixtisası və universiteti ən yuxarı, ən aşağı çəkmək. Elə universitetlər var ki, məsələn, işlətmə ya da bilgisayar mühəndisliyi 1000-1500-dən başlayır. Manatla. Bəli, bəli, aha, manatla başlayır. Elə fakültələr var ki, 7000, 8000, 10000-ə qədər də gedə bilər qiymətlər. O ailənin təbii ki, büdcəsinə uyğun olaraq seçilməlidir. İxtisaslara qalınca hədəfi olan tələbələr xaricdə təhsildə istəyir Avropada, istəyir Türkiyədə tibbi, diş həkimliyini, hüququ seçirlər və bunlar bir sevindirici hallardır ki, bizim tələbələrimiz doğrudan da təhsili bizim ölkəmizdə də keyfiyyətli təhsil var, başqa ölkələrdə də, amma bu demək deyil ki, təbii ki, onu görmək istəyirlər və çox çətinliklə bu və bunu da xüsusilə vurğulayım ki, universitetə qəbul görmək özü hər şeyi başardım anlamına gəlmir, çünki bunun davamı var. Hər il bir neçə tələbə qəbul gördükdən sonra tibdən və ya mühəndislikdən, məsələn, nümunə verirəm, bir ilini bitirmədən geri qayıdır. Təhsilini başa vurmadı. Çünki kifayət qədər xaricdə universiteti bitirmək çətindir. Daxil olmaq asandır. Bəli, bəli, bəli. Yəni o müəllimlə bilirsən ki, xaricdə. Bəzən tələbələr ailələrin də istəyinə çox sevərək gəlirlər ingilis dilində. Məsələn, tibbə gedirlər, amma dil ingilis dilində. Biz ingilis dilini mükəmməl şəkildə bilirik və tibbə getdikdən sonra görürlər ki, danışıq dilini bilmək orada tibbi. Bəli, eyni şey deyil. Amma belə də sizin dediyiniz kimi mütləq evladımız qohum-əqraba üçün bir diplom qazansın. Onlar hər şeyə razı olurlar. Mən nə qədər təhsil işində də olsam bunu doğru görmürəm. Yəni ondan sonra bir il daha hazırlaşıb hədəf belirləmək, yəni nə olmaq istəyirsən, hardan həyatını qazanmaq istəyirsən. Çünki bilirik ki, o diplomu alacaq, evdə qalacaq, hardasa bir maaşlı işə girəcək, işləyəcək. Yəni yəni həqiqətən keçən dəfə bir gənclərlə söhbət edirəm və orada bir bəydi, bir xanımdır. Xanımın məqsədi var, xanım rəssamdır. Deyir ki, mən akademiyaya daxil olacağam. İndi onun da yanında xalası oğludur və söhbət edirik. Metroda gedirik, söhbət edirik. Qardaş deyir ki, mən istəyirəm ki, proqramist olum, akademiyaların birində gedim orada və bu ixtisası inkişaf elətdirim. Deyirəm, bəs elə birinci qrup üzrə imtihan verəcəksən? Deyir, yox, İdman Akademiyasına verəcəm. Deyirəm, yəni İdman Akademiyası hara, proqram hara, kodlaşdırma hara, data analitika hara. Deyir ki, əşi diplom olsun da. Əşi diplom təəssüf olmaqdansa, düşünürəm ki, yəni yaxşı peşə sahib ol. Bəli. Yaxşı bərbər, o da. Yollar peşə yapar. Yollar olmayan sağlığı ilə artıq. Yollar peşə. Müəllimdən əməkdaşlıq edəcək hər halda biz bu proqramdan sonra. Nə görürsünüz, nə xeyirli proqramdır. Yani, o dediğiniz çörəkli proqramdır. Məsələlər var da. Artıq məsələn peşə təhsilində siz bir il ərzində hər hansı bir ixtisasa yiyələnib iş tapa bilirsiniz və yaxud da iş qura bilirsiniz. Dediniz o indi hər kəsin bəlkə də olmaq istəmədiyi peşələr var ki, aşbaz, bərbər biz deyirik. Çox bəzən insanlar deyir ki, yox, mən aşbaz, mənim o vəladım olmasın, bərbər olmasın, amma
bu reallıq dışı bütün dünyada ən çox tələb olunan peşələr bunlardır. Çünki amma getdikcə Azərbaycan dəyişir, deyilmi bu fikir? Bəli, dəyişir, amma istədiyimiz səviyyəsində deyil. Aşbazlar, bəli. Aşbazlar çoxalır və aşbazların ölkədən beynəlxalq səviyyədə iş tapma imkanı bu dəqiqə daha çoxdur. Çünki beynəlxalq bir standartlar var, o standartlar əsasında təhsil alırlar və bugün bizim məzun olan aşbazlarımız 5 ulduzlu otellərdə biz onları təcrübə göndəririk və onlar daha sonra da işləyirlər və həmin otellərin təbii ki Dubayda da filialları var, İstanbulda da filialları var, Parisdə də filial var, onlar gedib işləyirlər həmin yerdə. Hətta bəzən baş aşbaz olurlar, bəzən qaynatçı belə deyək şöbəsinə rəhbər olurlar. Yəni bu məsələlər çox vacibdir siz dediniz xanlar müəllim və bir də bu peşələr dedi ki, hansı peşələrə tələbat var, hansı peşələrə tələbat yoxdur. Ümumiyyətlə qeyd edim ki, peşələrə tələbat dövrdən asılı olaraq dəyişir. Məsələn, sənaye istiqamətli peşələrə daha çox tələbat var idisə Sovet dövründə bu sənaye inkişafı ilə bəli-bəli. İndi həmin tendensiya bir qədər davam etməkdədir, amma İKT ilə bağlı peşələr daha top peşələrdir. Yəni həm valideynlərimiz, həm gənclər bu sahəyə daha çox maraq göstərmək istəyirlər, çalışırlar. Və məsələn kiber təhlükəsizlik peşəsi var ki, artıq bizə yüksək texniki peşədə tətbiq olunur, tədris olunur artıq 4 ilə yaxındır. Yaxşı, 4 ilə yaxındır sən sözünüzü kəsirəm. Bu kiber təhlükəsizlikdən danışırıq. Biz normalda informasiya təhlükəsizliyi deyilirdi ama bunun universitetlə sizin peşə təhsilində tədris olunan proqramlardan fərqi nədir? Ya universitetdə çünki 600 neçə bal yığıb və Ali Neft məktəbinə və Neft Akademiyası əvvəlcə Sənaye Universitetinə. Yəni ora qəbul olurlar. Yaxşı. Mən onu yığmayım. Gəlin peşəyə. Mən nə öyrənəcəm orada fərqli? Təbii ki, fərqli nədən məsəl nədən gedir? Yəni həmin ixtisasda peşədə təhsil alan tələbələr də orta məktəbi yaxşı təhsil alan tələbə. Çünki bizə orta stat balı 5-dir həmin ixtisasda. Sizin bütün qiymətləriniz 5 olmalıdır ki, həmin ixtisasa qəbul ola biləsiniz və yaxud da buraxılış imtahanından yüksək nəticə əldə edəməlisiniz. Təbii ki, bizim proqramlar ali təhsildən bir qədər fərqlənir. Daha belə deyək, ilkin səviyyədə, daha dediyiniz kimi praktik səviyyədə öyrədilir bu biliklər və həmin təsadüfi deyil ki, həmin ixtisas subbakalavrdadır. Yəni siz bir də bakalavr təhsil ala bilərsiniz bundan sonra. Yəni siz kiber təhlükəsizliyin tam olaraq öyrənmirsiniz bu proqramı təhsil aldığınız zaman, amma böyük ölçüdə öyrənə bilirsiniz və praktiki vərdişləri yenə bilirsiniz və müəyyən qədər belə deyək, həmin sahəyə giriş edirsiniz. Bu sahə çox böyük sahədir bilirsiniz. Və bir məsələ də var. Web dizayn olsun, interior dizayner olsun, sırf peşədə tədris olunan ixtisaslardır bunlar. Interior dizayner və bu ixtisaslarda böyük marağın olduğunu görürük və böyük də tələb var bazarda. Yəni məzun olduqda, hətta məzun olmamış tələbələr daha rahat iş tapa bilirlər və daha yüksək maaşla çalışa bilirlər. Və bir də qeyd edim ki, bu yeni ixtisasların yaradılması sırf nazirlikdən və yaxud da bizim mandatımız olan məsələdir. Bununla bağlı iqtisadi inkişaf meyilləri nəzərə alınır, belə deyək, cəmiyyətin tələbi nəzərə alınır, müəyyən qədər Əmək Nazirliyinin rəyləri nəzərə alınır və ondan sonra artıq yeni bir ixtisas hazırlanır və yaxud da əvvəlki ixtisasların dediyiniz kimi proqramları yenilənir ki, onlar müasir səviyyə çatsın. Məsələn, əvvəl dediyimiz bu avtomobilin təmiri ilə bağlı olan ixtisaslarda daha çox sovet istehsalı olan avtomobillərin təmiri ilə bağlı nəzəri materiallar var idi və bu da çox təbii olaraq proses belə gedirdi, amma biz bu proqramları və kurikulumları artıq yeniləyirik. Çünki artıq avtomobil bazarı dəyişir, tələblər dəyişir və bizdə ötən ildən etibarən hibrid avtomobillərin təmir üzrə mexanik ixtisası Alman dual proqram əsasında tətbiq edilir. Və biz o proqram tamamilə yenilənib. Yəni mexatronika üzrə texnik və belə deyək, artıq bizdə həmin istiqamət üzrə biz tələbi nəzərə alaraq ixtisas açmışıq. Yəni bu əsas məsələlərdən biri budur ki, mövcud ixtisasları bazarın tələblərinə uyğun dəyişək. Yəni tələbənin həmin ixtisasda öyrəndiyi 10 il bundan əvvəl öyrəndiyi ilə eyni olmasın. Bazar nə istəyirsə bizə tələbi onu öyrədək ki, o da bazara çıxanda rahatlıqla iş tapa bilsin. Yəni artıq 06-07 markalı avtomobillər təbii ki, artıq dövr dəyişir. Yəni indi bəli, daha çox elektrik. Bir də indi sual verəcəm ki, ikili diplomlar məsələsi, misal deyirəm, əgər bu söhbət gedirsə Almaniyaya gedib təcrübə keçmək və yaxud orada mütəxəssis dəvət eləmək, indi birazdan buna cavab verərsiniz. Amma Aynur xanım, mən maraqlıdır. Mən tutam ki, YÖS-dən gəlib imtahan vermək istəyirəm. Yəni də mən gedib dövlət imtahanına hazırlaşmıram. Əvvəlcədən hədəfimi qoymuşam ki, mən gedirəm YÖS-lü bir də ALES olmalıdır. ALES magistratura, yəni yüksək ali təhsildir. Bakalavr üçün isə YÖS-dür. Mən tutam ki, YÖS-ə nə qədər vaxtda hazırlaşacağam. Bir də o bir çox imtahanlar dediniz də. Onları zəhmət olmasa aça bilərsiniz bizim insanlar üçün. Hamı elə bilir ki, xaricdə təhsil üçün yalnız IELTS və TOEFL lazımdır. Xeyr, bir də Duolingo.
Yani normalde. İmtihanların birbirinden farkı var. Tabii ki təhsil mərkəzində valideyn geldiği zaman, yani mən inanıram ki, bütün təhsil mərkəzləri ilkin məlumatı tam doğum verirlər. IELTS başqa bir şeydir, YÖS başqa bir şeydir. Dediğim kimi, məsələn, YÖS yabancı öğretim sınavı deməkdir. Yani Türkiye'nin yabancı ölkələrə, xarici ölkələrə verdiği kontenjanlara qəbul imtihanıdır ve sınavlı, yani imtihanlı bir sistemdir. Bunu hazırlıqda bir aylıq, iki aylıq deyil. Tabii ki, sentyabrda YÖS kurslarında dərslər başlayır. Maya qədər davam edir. Ve maya qədər davam etməsində səbəbi bu imtihan bizim ölkədəki imtihanlardan fərqli olaraq tamamen mantık, matematik, türkçə deyim, çünkü YÖS'dən danışdıq. Sözel ve sayısal mantık üzerine görülür ve harici dil tələb olunur bu imtihanlarda. Ve tələbə il boyunca müxtəlif imtihanlara girir. Məsələn, ilin yarısında dekabrla yanvar arasında girəcəyi müəyyən imtihanlar var. Dekabra girəcəyi burs kazanma imtihanları var. Maydan sonra sırayla her universitetin belli bir tarixi var. Düzdür, bu son 1-2 ildə YÖS sistemi biraz değişti. TR YÖS denilen bir sistem, hansı ki getdikçe biraz bizim TDK sistemine benzeyir. Məsələn, 1-2 il bundan əvvələ qədər Türkiye'nin her universitetin özünün qəbul tarixi vardı. İyunun 15'i İstanbul falan universitet, iyunun 30'u bu. Bu yaya kadar devam edirdi. Ve tələbələr iyun, iyul, avqustun hansı tarixine kadar bütün universitetlerin imtihana daxil olurdu. Ondan sonra universitetlerden qəbul gəlirdi. Elə tələbə var ki, 4 universitetten qəbul gəlir. Ve oturur ailesiyle bir yerde seçim edir. 4 tane fakülteden qəbul gəlib. Hansını seçim, hansını tercih edim. Təbii ki, o seçdiyi fakülteler de yine özün tercihlerdi. En yaxşısını, en uygun gördüğünü tercih edirlər. Bu şekilde. Bu şekilde. Bəli, diğer bahsettiğiniz imtihanlarsa istəyir Türkiye'de, istəyir xaricdə eyni fakültə. Mesela mühendisliği İngiliz dilinde təhsil almaq için YÖS deyil, diğer imtihanlara başvurur. Bəli, mühendislik de var, tip de var, işletme, dizayner. Bunların hamısının İngilizce təhsili var. Mənim tam ki İngilizcem var və gəlirəm YÖS'dən sadəcə hazırlaşmışam, ama istəyirəm ki İngilizcində təhsil alın. YÖS'de gideceksinizse o... Bir il əlavə ingilis dili mən təhsilini almalıyam orada. O aslında bütün ülkelerde, necə ki bizim Azərbaycanda da. Bu arada qeyd etmək istəyirəm, program başından biz qeyd edirik ki xaricdə təhsil Azərbaycandan gelir. Aslında eyni ülkelerden de yeterince ve her yıl artmaq sayısının artmasıdır. Azərbaycana gelen xarici tələbələr var. Türkiye'den olsun, Amerika'dan olsun, çox sayıda. Hindistan'dan, Pakistan'dan ve inanılmaz şekilde sayı artır. Bu da bizim için ülkeler arası münasibetler için bilirsiniz çok önemli faktördür. Xüsusilə təhsil üzerinden bu əlaqələrin möhkəmlənməsi, her ölkə bir-birinin təhsil sistemiyle tanışmış olur. Məsələn, YÖS'dən mən nə qədər burs ala bilərəm? Mən indi belə deyək də, təqaüd alıram. Türkiyə burslarına oxusas, oradan... Bəli, Türkiyə və bursluq imtihanı var. Məsələn, sentyabr, keçən sentyabrın 4-ü var idi. Bəzi şirkətlər, tarixlər dəyişir. Xanlar bəy, bizim Azərbaycandakı kimi tək tarix deyil. Məsələn, elan gəlir və təhsil məkəzləri izləyir o tarixləri. Valideynlərə deyir, şagirdlər bu tarixdə bursluq imtihanına girməlidir. O şirkətdən şirkətə də dəyişir, tələbənin oxuyacağı fakültədən də dəyişir, tələbənin əsnaq imtihanlarındakı balına görə. Məsələn, şirkət de biraz xüsusilə yüksək bursları hansı tələbələrə verir. Baxır ki, tələbənin gələcəyi parlaqdır və yüksək balları var. Ona edəcəyi yatırım hər halda özünə reklamdır da. Təbii ki, təbii ki. Yəni bəzi burs verən şirkətlər universitet məzunu olan tələbələri öz şirkətlərinə işə belə götürürlər. Yəni təbii ki, əslində bunu sahibkarlar tərəfindən düşündüyümüz zaman çox önəmli faktordur. Hər kəs çox yaxşı yetişmiş bir yəni bəli işçi axtarır. Çox ehtiyac var. Ona göre indi birazdan danışacağıq Aynur xanım həm də tək YÖS, IELTS və digər hazırlıqdır. Həm də 1-ci sinifdən 11-ci sinifə qədər hazırlıqdır. Amma bunların bu kursun hazırlığı tamam fərqlidir. İndi ondan birazdan Aynur xanım yaxşı məsələyə toxundu. Bu öz sahibkarın özü üçün işi hazırlaması məsələsi bizdə də məsələ aktual çünki peşə təhsilində də sahibkar birbaşa öz üçün işçi hazırlayır. Biz də son illər burada gedirik dual təhsil modelinə. Dual təhsil modeli Almanya'da tətbiq olunan, daha çox Qərb Avropa tətbiq olunan bir modeldir. Bu modelin əsasında nə dayanır? Məktəblə işə götürən, yəni sahibkar, belə deyək, şirkət yaxından işləyirlər. Və tələbə
artıq birinci gündən etibarən praktikada olur. Biz necə öyrəşmişik? Tələbə 7 ay məktəbə gedir, son 2 ay istihsalat təcrübəsinə gedirdi. Amma artıq burada bir qədər fərqli bir yanaşma var və tələbə artıq oktyabr ayından etibarən həftədə 2 gün, 3 gün məktəbdə təhsil alır, qalan günlər isə gedir iş yerində öyrənir. Yəni praktiki cəhətdən öyrənir. Və artıq biz 1000-ə yaxın tələbəni bu prosesə cəlb eləmişik və ölkə miqyasında işə götürən 70-dən çox işə götürən bu prosesə cəlb olunub. Əsasən turizmdir, IKT-dir və sənaye sahələrində biz görürük ki, işə götürənlərin bu sahəyə marağı var. Və onlar işləmək istəyirlər bizim məktəblərlə və dual təhsil modeli onlara da maraqlı gəlir. Çünki siz tələbəni artıq 9 ay, 10 ay ərzində sizin yanınızda olduqda tələbəni öz standartlarınıza uyğun yetişdirə bilirsiniz. Yani. Və sonra artıq o tələbə bitirdikdən sonra onu rahat olaraq işə götürə bilirsiniz və bu da təsadüfi deyil ki, biz statistikalara baxırıq. 2022-23-cü tədris ilində dual təhsildən məzun olan tələbələrin 50%-dən çoxu hara praktikaya gedirdilərsə həmin şirkətlərdən iş təklifi aldılar. Hətta bitirməmiş. Mən bir şey ki, özümü yetişdirdim. Bəli, bilirəm ki, bu bazarın qabında nə var. Şirkət çox rahatdır və şirkət əlavə bir resurs sərf eləmədən həmin tələbələri belə deyək, götürdük, bəli, əməkdaşlığa cəlb edir və bu da həm bizim üçün yaxşıdır, həm tələbələr üçün yaxşıdır, həm də şirkətlər üçün çox əlavə dividend qazandırır. Çünki bizə bəzən deyirlər ki, işçi çoxdur bazarda, iş verən yoxdur, amma əslində elə deyil, işə götürən çoxdur, iş də çoxdur, bəzən yaxşı kadr tapılmır. Biz, yəni, bizə çox müraciətlər olunur, bazarda həqiqətən ixtisaslı kadr tapmaq çox böyük problemdir. Bəzən deyici çox insan işsizdir. Niyə? Çünki onların peşələri üst-üstə düşmür. Yəni peşələr müəyyən qədər cavabı... Və yaxud da sadəcə imtihan üçün oxuyublar. Bəli, bəli. Dediyimiz doğru olmayan seçimlər. Doğru olmayan seçimlərdir. Daha çox nəzəri yanaşmadır. Bazarın tələblərinə cavab verməməkdir. Standartlara cavab verməməkdir ki, bir qədər işə götürənlərin, iş axtaran arasında problem yaradır bu məsələdə. Əslində bu mövzu ilə ilgili Nəriman mənim danışdıqca mənim yadıma düşdü. Bizim dövlətimizin, deyəsən, məşğulluq idarəsində artıq belə bir çalışmaları var. Peşi məktəbləri ilə əməkdaşlıqlar var ki, həm tələbəni yetişdirib, həm də işlə təmin olunması. Artıq o qısa müddətli təminlərdir, dövlət məşğul agentliyi tərəfindən verilir. Bəli, bizim məktəblər də bəziləri cəlb olunur prosesə. Qısa müddətli təminləri cəlb olunur işsiz şəxslər. Və sonra isə onlara minimum əmək haqqı verilir və bitirdikdən sonra işlə təmin olunur. Dostlar, xəbərləri eşidək. Həmkarın Bəxtiyarın təqdimatında sonra davam edək. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Sabahınız xeyir əziz dinləyicilər, efirdə xəbər vaxtıdan son xəbərləri mən Bəxtiyar Əsənov diqqətinizə çatdırıram. Avqustun 31-i saat 20:15 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Qafan rayonu istiqamətində yerləşən mövqelərindən, ordumuzun Naxçıvan Muxtar Respublikasından Ordubad rayonu istiqamətində yerləşən mövqelərinə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bundan başqa Ermənistan Silahlı Qüvvələrinin bölmələri İsti Su Yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən, Azərbaycan ordusunun Kəlbəcər rayonunun İsti Su Yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərində atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb, məlumatda vurğulanıb. Azərbaycan Respublikası dövlətlərin suverenliyinə və ərazi bütövlüyünə hörmət əsasında bölgədə sülh təhlükəsizliyi və sabitliyin bərqərar olmasında erməni sakinlərin ölkəmizin qanunvericiliyi çərçivəsində reinteqrasiyasında qərarlıdır. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə, Birləşmiş Ştatlar Dövlət Departamentinin mətbuat katibi Matthew Miller'in 31 avqust tarixli bəyanatı ilə bağlı şərhində deyib. Bildirilir ki, Azərbaycanın Qarabağ bölgəsində məskunlaşan erməni sakinlərin reinteqrasiyası Qarabağ bölgəsinə humanitar yüklərin müxtəlif marşrutlarla çatdırılması, həmçinin Azərbaycanın xüsusi nümayəndəsi ilə yerli erməni sakinlərin nümayəndələri arasında görüşün təşkili ilə bağlı Azərbaycanın erməni sakinləri dəfələrlə görüşə dəvət etməsi, bu istiqamətdə görüşlərin təşkili ilə bağlı əldə olunmuş razılıqlardan Ermənistan tərəfinin öz qondarma rejimi vasitəsilə qeyri-qanuni şərtlər və müxtəlif bəhanələr irəli sürməklə boyun qaçırması Birləşmiş Ştatlar tərəfinə yaxşı məlumdur. Azərbaycan tərəfinin bu istiqamətdə təkliflərinin davamlı olaraq rədd edilməsi isə vəziyyətin heç də humanitar deyil, əksinə siyasi xarakter daşıdığını bir daha nümayiş etdirir.
Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsilli şəxslərin ehtiyaclarını qarşılamaq üçün içərisində un olan 2 yük maşını Ağdam-Xan kəndi yolundadır. Belə ki, içərisində 40 ton un olan tırlar avqustun 29-undan etibarən Ağdam-Xan kəndi yolunun üzərindəki Rusiya sülh məramlarının postu qarşısında gözləyir. Ərazidə olan Azərbaycan Qızıl Aypara Cəmiyyətinin nümayəndələri gətirdikləri yükün keyfiyyət sertifikatını Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlarına təqdim ediblər. Hazırda yardımın erməni əsilli şəxslərə çatdırılması üçün danışıqlar davam etdirilir. Türkiyə Cənubi Qafqazda münasibətlərin yaxşılaşdırılması səylərində çox mühüm, konstruktiv və faydalı rol oynayır. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Türkiyəli həmkarı Hakan Fidanla Moskvada görüşündə deyib. Qafqazdakı vəziyyəti ətraflı müzakirə etdiyi biz Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında əldə olunmuş bütün razılaşmaların həyata keçirilməsində, o cümlədən nəqliyyat əlaqələrinin kommunikasiyaların açılmasında, eləcə də münaqişədən sonrakı vəziyyətin bərpasında maraqlıyıq. Biz həmçinin Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşmasına da yardım etməkdə qərarlıyıq, Lavrov bildirib. Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Abşeron qaz kondensat yatağının illik hasilatı 4 dəfəyə qədər artırılacaq. Bu barədə Energetika Naziri Pərviz Şahbazov özünün sosial şəbəkə hesabında yazıb. Abşeron yatağından ilk qazın verilməsi mərasimində iştirak etdik. Abşeronun tələbatımızı və ixracı nəzərə alan mərhələli inkişafı illik hasilatın 1,5 milyard kubmetrdən 6 milyard kubmetrədək çatdırılması ilə bağlı planlar ölkəmizin və tərəfdaşlarımızın enerji təhlükəsizliyinə mühüm töhfədir, nazir əlavə edib. Abşeron qaz kondensat yatağının işlənilməsi Azərbaycanın hasilat potensialını artıracaq. Azərbaycan Dövlət Neft Şirkətinin verdiyi məlumata görə bu barədə SOKAR-ın prezidenti Rövşən Nəcəfin Əbu Dabi Milli Neft Şirkətinin aşağı karbon həlləri və Beynəlxalq İnkişaf üzrə icraçı direktoru Musabih Əl-Kabi ilə keçirilən görüşündə bildirilib. Görüşdə ölkələr arasında qarşılıqlı əməkdaşlıq əlaqələrinin uğurla inkişaf etdiyi bildirilib. Ölkəmizdə enerji sektorunda həyata keçirilən layihələrdə Birləşmiş Ərəb Əmirliklərinin şirkətlərinin iştirakının əhəmiyyəti vurğulanıb. Bu xüsusda cari ilin avqust ayında SOKAR, Fransanın Total Energies və Birləşmiş Ərəb Əmirliklərinin ADNOC şirkətləri arasında Abşeron qaz kondensat yatağında 30% illik iştirak payının satışına dair imzalanan sazişin Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri arasında strateji əlaqələrin daha da gücləndirilməsinə dəyərli töhfə verəcəyi qeyd olunub. Və sonda hava haqqında məlumatı sizə təqdim edirəm. Bugün sentyabrın 1-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 27-30 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava şəraiti gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı ehtimal var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 30-34, dağlarda gecə 9-14, gündüz 14-19 dərəcə isti olacaq. Şuşa, Xocalı, Xocavənd, Xankəndidə 20-25, Ağdam, Füzulidə 29, Cəbrayıl, Zəngilan, Qubadlıda 23-26, Laçın və Kəlbəcərdə isə havanın temperaturunun 15-16 dərəcə isti olacağı gözlənilir. Hörmətli dinləyicilər, sizə çatdıracaqlarım bu qədər. Efirimiz isə davam edir. Xanlar, buyur, növbə sənindir. Təşəkkürlər. Biz də davam edirik və təbii ki, məzunların ümumiyyətlə işlə təmin olunmasından danışdıq, biz davam edəcəyik. Aynur xanım, o bayaq biz söhbət edədik ki, siz 1-ci sinifdən uşaqları 11-ci sinifə qədər götürürsünüz. O necə olur? Onun müəllimlərin tam ki, məktəbdən sonra uşaqları hazırlaşdırmaqla sizin tədris proqramınızda nə fərqlər? Mən bu haqda əvvəlki proqramlarda da məlumat vermişdim sizin proqramınızda. Bu haqda məlumat vermək istəyirəm. 2014-cü ildən Türkiyədə mövcud olan ETÜD adında proqramı ilk Azərbaycandakı qurucusu bizik.
Təbii ki, müəyyən sayda, çox sayda olmasa da artıq bəzi hazırlıq kursları da içlərində bir iki sinif etüd proqramı açır, amma biz tamamilə etüd mərkəzi olaraq açıldıq. Bu da nə deməkdir? Xüsusilə çalışan valideynlərin və ya bəzən olur ki, şagirdlər Türk bölməsində oxuyur, ana Azərbaycanlıdır ya da xarici vətəndaşdır, ev tapşırıqlarına dəstək lazımdır və ya vaxtları yoxdur. Müəyyən səbəblərlə uşaqlara dəstək proqramı ehtiyac olunur. Təbii ki, repetitorlar, evdə xüsusi fərdi dərslər, bunlar da Azərbaycanda mövcuddur. Amma proqramımızın digər sistemlərdən fərqi nədir? Bizdə tələbələr əgər günorta saatlarında məktəblərinə, təhsil mərkəzlərinə gedirlərsə, bizim mərkəzimizə səhər saatlarında gəlirlər. Yəni, valideynlər səhər işə getdikləri zaman şagirdləri bizə əmanət edirlər. Bizim yanımızda şagirdlər, təbii ki, bu şagirdlər evdə heç bir şəkildə ev tapşırığı etmir. Evdə valideynlər artıq o şagirdin dərslərinə maraqlanmır. Sadəcə izləyirlər, takib edirlər ki, hər şey qaydasındadır mı? Və ya problem varsa hansısa biz əlaqə saxlayırıq, mərkəzimizə gəlirlər. Şagirdlər bizim yanımızda bütün ev tapşırıqlarını edirlər. Amma etüd demək sadəcə ev tapşırığı demək deyil. Biz de hansı dərsləri məktəblərində görürlərsə, riyaziyyat, məsələn Azərbaycan və ya Türkçə matematik və ya Rus bölməsində hansı dərslər varsa bir-bir onlardan hazırlıq. Qrup və fərdi şəkildə var bizdə və bizə şagirdlər həftənin 5 günü hər gün gəlirlər və günorta saatında qidalanma mövcuddur. İki çeşid yemək, sulu və ana yeməklərini verdikdən sonra təhsil mərkəzlərinə biz aparırıq. Aha, həmin məktəbə. Bəli, bəli. Valideynin işi sadəcə səhər bizə təslim etmək, axşam da öz məktəbindən götürmək. Beləcə valideynlərin də iş saatı bölünmür, yəni gün içində get-gəl etmirlər və işləri rahat şəkildə bilirlər ki, şagirdlər həm dərslərini hazırlayıblar, həm dərslərdə çətinlik çəkdiyi mövzularda əlavə hazırlıq görüblər və qidalanıblar düzgün məktəb. Və bizdə bu arada dərslər sadəcə məktəb fənləri üzərinə deyil. Həftənin 5 günü gəldiyi üçün şagirdlərə 2 dəfə məktəbə getmiş hissi vermemek için bizim mərkəzimizdə tamamen isti bir ortam var. Uşaqlar özlərini valideynləri olmasa da evlərində istedirlər və sosial aktivitələr və proqramlar var. Bu şagirdlər həftədə 2 dəfə şahmat dərs alırlar, professional müəllim tərəfindən. Həftədə 2 dəfə ingilisli dərs alırlar ki, bizim ayrıca ingilisli kursumuz var. Amma həftənin 5 günlük proqramına gələn şagirdlər bunu həftədə 2 dəfə o proqram içində daxil görürlər. Məsələn, bu ildən itibarən yeni proqramımızı artıq elan etmişik, qeydiyyatımız da başlayıb. Şagirdlərimiz 1-ci sinifdən 11-ci sinifə qədər şagirdlər 2 yardım dərsləri görəcəklər. Şagirdlərə həftədə bir dəfə ya da 2 həftədə bir müəyyən sahələrdə seminarlar olacaq. Bu psixoloq da ola bilər. Hətta peşin məktəbindən də gəlib onlarla görüşə bilərlər. Şagirdlərdə nə olduğunu, mən kiməm, nə istəyirəm bunu bilmək üçün seminarlar olacaq və səhifəmizdən izlədikləri zaman izləyicilər görəcək ki, il boyunca biz şagirdləri Azərbaycanlı istəyir, Azərbaycanlı istəyir, Türk vətəndaşı istəyir, Rus. Dayanmadan sosial aktivitələrimiz, proqramlarımız var. Biz şagirdlərlə dulusçuluq məktəbinə gedirik, qala müzeyinə gedirik, hansısa bir şirkətlə anlaşma edib, şagirdlər öz pizzalarını bişirirlər, çox maraqlı olur. Yəni, bu sıradan bir şey olmur, gedək, oturaq hansısa bir restoranda yemək yək. Ona görə şagirdlər və tələbələr bizim mərkəzimizi çox sevirlər. Valideynlərdə. Təbii, təbii ki. Və mənim qurduğum sistem, hər zaman deyirəm, valideynlərin xüsusilə məni tərcih. Bizdə şagirdlər var ki, birinci sinifdən bizə gəlirlər, hal-hazırda 8-ci sinifdə. Çünki bizim təhsil mərkəzimizi inşallah sizi də dəvət edəcəyik. Sentyabrda 9 ili tamam olur. Aynı neçəsi? Aynı 20-sinə qədər mən buradayım. Tam da aynı 20-si idi. Təşəkkür edin. 20 saat altında uçuram. Xanlar, mən sizin üçün bunun tarixini müəyyən qədər dəyişməyə çalışarım. Sizi həqiqətən sizi də görmək, şad görməkdən yəni məmnun olaraq, şad olaraq. Tarixinizi bilmirdik. Amma dediyim kimi, bizi tərcih etmə səbəblərindən birisi, əgər o kollektiv mənlə işləyirsə, mənim təşkil etdiyim kollektivdirsə, sadəcə çox yüksək təcrübə və savada sahib olmaq yetərli deyil. Səbir olmalıdır, bəli, şagirdlərə şəfqətlə, xüsusi ilham verici sevgi ilə yanaşmalıdır. Yəni, mənim qurduğum sistem budur. Bu şərtlərə uyan müəllimlərlə işləyir. Nərman var mı?
Sizin qurduğunuz sistem necədir? Siz necə yanaşırsınız? Necə bu peşəni sevdirirsiniz? Ümumiyyətlə bir peşəni nə qədər vaxtda öyrənmək olar? Hamısı mı universitet kimi 4 ildir, 3 ildir, 2 ildir, 6 aydır? Mən sosial şəbəkədə görürəm ki, mənim dostluğumda da olan insanlar var. Təzəcən aşpazlıq kurslarını bitirirlər. Çox qısa bir müddətdə bitdi. Yəni normalda yəni bu belə bitir. Müddətli təlimlər. Yəni təlimlər mi olur yoxsa tam ki 6 aylıq, 1 illik, 3 illik? Yəni ixtisaslar çox doğru məqamlardan biri olacaq. Artıq tüm dünyada ömür boyu öyrənmə prinsipi var. İnsanların yəni öyrənmənin yaşı yoxdur. Hər yaşda yeni bir bacarıq qazanıb əmək bazarına yenidən daxil olmağa çalışırlar insanlar. Və biz də bu prinsipin bir davamı olaraq qısa müddətli təlimləri həyata keçiririk. Və qısa müddətli təlimlərdə insanlar 3-6 ay qədər olan təlimlərdə belə deyək, onun müxtəlif modullar olaraq dəyişir. Müəyyən bir peşəyə yiyələnə bilirlər və bu təlimləri həm biz özümüz edirik, həm də Dövlət Məşğul Agentliyi ilə əməkdaşlıq çərçivəsində bizim müxtəlif peşə təhsili müəssisələrində bu təlimlər verilir. Ümumiyyətlə qeyd edim ki, peşə təhsili minimum 6 ay olur, təlim olaraq, təhsil olaraq və maksimum 4 ilə qədər davam edir. Ya, bu müddət də normal bir müddətdir və biz peşə təhsilində lokomotiv ölkə Almaniyadır, ən çox inkişaf etmiş ölkə. Və orada da təcrübə bunu göstərir ki, 4 ilə qədər, hətta orada 5 illik bir qruplar da var, insanlar peşə öyrənə bilirlər. Bu peşələr daha çox belə deyə, daha çox təhsil tələb edən təbii ki peşələrdir. Və ümumiyyətlə qeyd edim ki, peşə təhsilində bizim tələbələrə verdiyimiz əsas mesajlardan biri nədir? Niyə peşə təhsilini seçsinlər? Qısa zaman ərzində peşə öyrənib daha rahat iş tapmaq və öz işini qurmaq fürsəti. Yəni siz ali təhsil aldıqda öz işini qurmaq fürsətiniz daha çətin olur. Amma peşə təhsilində elə deyil. Siz bir sənətə yiyələnirsiniz, bir peşə yiyələnirsiniz və bunu öz biznesinizə rahatlıqla çevirə bilirsiniz və artıq bunun üçün də çox imkanlar var. Məsələn, digər qurumlar tərəfindən sizə müəyyən qədər avadanlıqlar verilir, müəyyən aktivlər verilir. Məşğul xidmət tərəfindən verilir. Siz bunu rahatlıqla öz peşənizi qura bilirsiniz və bizim bəzi müəssisələrdə məşğulluq göstəricimiz 60%-dən yuxarıdır. Məsələn, 100 nəfər bitirirsə, onun 60-ı iş tapa bilir. Amma bəzi müəssisələrdə təbii ki, bu göstərici aşağıdır. Bu nəyə görə dəyişir? Regionun iqtisadi inkişafına görə dəyişir. Məsələn, Bakıda bu göstərici daha yuxarıdır, amma hər hansı bir regionda bəli, daha az ola bilər. Ruslan Eldaroğlu küsəcək. İmişdən sadəcə gəlir. Bu sahələr üzrə dəyişir. Məsələn, turizm sahəsində, xidmət sahəsində daha çox iş tapır. Çünki turizm sahəsi böyüyən bir sahədir və bura həmişə tələbat var. Və bu məncə xarici təhsildə də belədir. Turizm sahəsinə gedənlər daha çoxdur. İKT sahəsində belədir, amma məsələn, kənd təsərrüfatı sahəsində bir qədər iş tapmaq daha çətin bir proses çevrilir və biz məzunların məşğulluğunu dəstəkləmək üçün nə edirik? Burada iki əsas məqam var. Bir, məzunla işə götürəni, yəni tələbə ilə işə götürəni mümkün qədər daha tez görüşdürməkdir ki, biz bunu dual təhsil proqramı edirik. Yəni dediyim kimi, tədris ilinin əvvəlindən artıq işə götürən tələbəni görməyə başlayır, tanımağa başlayır və tələbəni öz tələbləri istiqamətində yetişdirir. Və belə olan halda məzunun iş tapmaq, işə götürülmə şansı daha çox olur. Digər bir istiqamət nədən ibarətdir? Biz karyera mərkəzləri qururuq və karyera məsləhət xidməti qururuq. Bayaq bir məsələyə toxunduq ki, uşaq yaşlarından nə olacağını bilməlidir. Və bunun üçün müəyyən bilirsiniz, psixometrik testlər və müəyyən söhbətlər, konsultasiyalar aparılır həm valideynlərlə, həm uşaqlarla və bizdə artıq peşə təhsilində bu xidmət verilir. Yəni bizim valideynlərimiz öz 7-də, 6-cı sinifdə oxuyan uşaqlarını götürüb gələ bilərlər peşə təhsil müəssisələrinə. Orada karyera məsləhətçilərlə söhbət edə bilərlər. Ancaq polis həkimi olmurlar. Yəni orada biz o uşağın belə deyək, bacarığı üzə çıxa bilər ki, ondan bəlkə də o dünyanın ən yaxşı aşpazı ola bilərdi, bəlkə də dünyanın ən yaxşı vitraj üzrə sənətçisi ola bilər, floristi ola bilər. Yəni bu ixtisaslar dəyişir. Xüsusən yaradıcı ixtisaslar da belədir və bizdə hal-hazırda Respublikada Bakı, Gəncə, Mingəçevir, Qəbələ və İsmailıda 9 karyera mərkəzi fəaliyyət göstərir. Bərdədə də artıq bu mərkəz var. Amma karyera məsləhət xidməti artıq 40-dan çox peşə təhsil müəssisəsində var. Yəni bizim karyera məsləhətçiləri təlimləndiriliblər, peşəkar koçlar tərəfindən. Yəni onlar tələblərlə işləyirlər. Və bu ildə biz qəbulda onun şahidi olduq. Qəbul bizdə düzdür, onlayndır, portal edə üzərindən. Amma valideynlər uşaqlarını götürüb məktəbə aparırlar. Və orada bizim məsləhətçilərlə söhbət edirlər. Çünki elə bizim məktəb var ki, orada 30-a yaxın ixtisas var. Özdə peşə ixtisasları, yəni fərqli-fərqlidir bir-birindən. Sən orada seçəndə müəyyən bir istiqamət seçməlisən və eləsinin adı var ki, onun orta məktəbi bitirən bir tələbə başa düşmür. Sənaye ilə bağlı bir ixtisasdır. Və onu artıq karyera məsləhətçisi ona izah edir, başa salır və əgər o uşaq, o valideyn o ixtisası özünə belə deyək, bacarıqlarına uyğun hesab edirsə, seçir və qəbul olur, gəlib peşə təhsili alır. Və düşünürəm ki, bu artıq yəni
qərar verməyin vaxtıdır ki, biz peşə təhsilimi almalıyıq yoxsa ali təhsilimi almalıyıq. Amma dediyim kimi, bizə maraqlı məsələn bir fakt var, bir data var. Çünki rəqəmlər həmişə maraqlıdır. Bizə ali təhsil alıb sonradan peşə gələnlərin sayı artır. O hamısı yanlış qərarların bəzilərinin nəticəsidir. Yanlış qərarlarda və yaşam standartlarını yüksəltmək üçün son dəqiqədə edilən tərcihlər. Bəzin verir məsələn ali təhsil alırlar, amma bitirir və əmək bazarına çıxanda görür reallıqlar fərqlidir. Evet. Onun aldığı ali təhsil, onun qazanmadığı bacarıqlar əmək bazarına tələb olunur. Və ona görə də o iş tapa bilmir. Və neyniyə? Təzən gəlir peşə təhsilinə, 6 ay və ya 1 il təhsil alır və daha yaxşı iş tapa bilir. Yəni bu məsələ çox aktualdır. Ona görə də mən düşünürəm ki, valideynlərimizi ən çox burada diqqətli olmalıdırlar ki, peşə seçimi çox önəmlidir. Yəni peşə seçimi deyicə təhsildə peşə təhsil deyil. Ali təhsildəki peşədə peşədir. Sadəcə istiqamətin düzgün seçilməsi çox vacibdir. Mövzuya girmişkən həqiqətən bu marifləndirmə dediyimiz əslində bir tələbənin həyatı üçün sadəcə tələbə deyil, valideynlər də marifləndirilməlidir. Onlar xüsusi məlumat. Bəli. Çünki hal-hazırda Azərbaycanda vəziyyət elə bir vəziyyətdir ki, məsələn müəyyən vaxt var idi ki, sırf ailə qərar verdi. Mənim oğlum ya da qızım həkim olacaq, müəllim olacaq. Sonra o yarı-yarıya düşdü. Biraz ailənin seçimi, biraz şagirdin. Amma hal-hazırda əslində bir tərəfdən, mən hər zaman bunu vurğulayıram, hər kəs nə qədər isyan etsə də, yox Z uşağı, yox indiki uşaqlar belə, doğrudan da indiki şagirdlər və uşaqlar daha gözü açıq, daha pratik, yəni daha tez yaşda mən nə olmaq istəyirəm? Çünki imkanlar fərqlidir. Bizlərin və ya bizdən daha böyük nəslin böyüdüyü zamanla indiki şagirdlərin, uşaqların böyüdüyü şərtlər fərqlidir. Sosial media var, texnologiyanın hər imkanı əllərinin altındadır. Bütün bilgilərə yaşlarından daha tez ulaşa bilirlər və bu onlarda mən bunu olmasın. Məsələn, hal-hazırda hamımızın evladı varsa, kimin evində bu sözü eşidirsiniz. Mən böyüyəndə bunu olacağım, çünki bu sahədə işləyən məşhur bir adam var, çox pul qazanır. Yəni, şagirdlərin çox az. Biz məsələn daha kiçik yaşlarda, bəlkə də o yaşda daha çox oyuna maraqlıydıq ki, bugün burada yarışsaq kim nə qazanacaq. Bu həm sevindirici haldır, həm də bir balaca onların səhv qərarlarını verməsi bir balaca da təhlükəli haldır. Ailələr bunu biraz balansda saxlamalıdır. Arxan daha çox xanımlar müraciət edir, yoxsa bəylər? Hansı təhsillə bağlı sizə, xaricdə təhsillə bağlı? Əslində onu demək olmaz ki, demək olar ki, eynidir. Hətta bəzi illər var ki, xanımların sayısı daha çox olur. Çünki niyə görə deyirəm, sizin həm də o qadınlarla bağlı bir layihəniz də var. Bəli, artıq üçüncü səfər də təşkil olunacaq. Dördüncü səfər də təşkil olunacaq. 100 xanımı bir yerə yığır. Yaşama ilham veren 100 qadın. Yaşama ilham veren 100 qadın. Və 100 qadını artıq orada fərqli-fərqli sahələrdir. Həm burada danışırlar, münasibət qururlar, əlaqələr güclənir. Evdə xanımlar da qatıla bilər, millət vəkilləri də. Bəli, bəli, bəli. Yəni onunla bağlı istəyirdik qısa olaraq bir məlumat verək. Hər zaman bizim rəsmi stolumuz, masamız olur ki, dövlətin qayğısını və diqqətini də görürük. Eləcə də sənət dünyasından qonaqlarımız olur. Yaşama ilham veren 100 qadının səbəbini qısaca çox vaxtınızı almadan məqsədini yenə bir daha təkrarladım. Bu layihəni yaratma səbəbimiz dediyimiz kimi əslində illərdir təhsil işində olub və qadınlar üçün biz müəyyən seminarlar edirdik təhsil mərkəzi olaraq. Müəyyən əyləncəli proqramlar da edirdik ki, sırf analar o stresli, çünki evdən xanımlar daim evdə oturmaqdan daha gərgin ola bilirlər, o şagirdlərə yansır. Buradan fikir yarandı, illərcə biz bunu etdik, sonra bunu daha maarifləndirici bir layihə niyə olmasın? Və yaşama ilham verən 100 qadın, yəni qadının fərqi yoxdur, çox böyük sahibkar, çox maliyyə qazana bilən xanım da ola bilər, evində oturan hər qadın özəldir və ilham verə bilər. Evdar xanım evdə ailəsinə və evdarlığı ilə ilham verə bilər. Hansısa qadın müəyyən sahədə çox başarılı sahibkar olub, qadınlara stimul ola bilər ki, bu sahədə istəsəniz, əmək versəniz, siz də bu yerə gəlirsiniz. Mənim üçün həm sevindirici aldı, təbii ki, müəyyən istisna hallar olur. Keçən proqramda da sizlə biz buna toxunmuşduq. Bu proqramdan sonra əməkdaşlıq etdiyimiz qadın sahibkarlar və ya iştirakçı gələn xanımlar, evdən ailə büdcəsinə dəstək olmaq üçün işləyən xanımlar var. Əl işləri, müəyyən qidalar, ev yeməkləri, o qədər fərqli sahələrlə müraciət edənlər var ki, biz bunlara dəstək olmaq üçün tanıtım edirik. Həm gəlirlər hər sahədən, dediyiniz kimi, dövlət rəsmiləri ilə görüşürlər ki, sağ olsun millət vəkillərimiz onlarla söhbət edir və xanımlar üçün bu ilham verici bir duyğudur. Həm bədii hissəyə iştirak edirlər.
yeni çevre edildiler. Network bilirsiniz. İndiki iş hayatında en vacip ünsürlerden biri. Şebekeleşme. Ve her programdan sonra ben çok sevinirim ki bize sponsor olan, emektaşlık eden şirketler halihazırda onlarla sponsor programı sponsordur. Ve müeyyen sponsor olan şirketler veya bizde çalışan emektaş, ister videograf, fotoğraf, senetçi, ister DJ'ler, direkt ansambulları orada emektaşlık edipler ve o ansambul ya da o senetçi başka sponsorumuzun sayesinde birçok programda gelip ve hem kazanç elde edirler, hem işe götürme var. Evler hanımlardan birinin içerisinde işe götürübler. Ve benim aslında hanımlara aşılanmak istediğim, artık ben ilk programlarda bunu çok üstüne özüm basırdım ama sağ olsun devletten gelen resmi konuklarımız da artık son programda bunu dile getirdiler. Bizim biraz da maksadımız, hiç sevmediğim bir fikir ve düşünce var. Siz de bunu bilirsiniz. Her zaman deyilen bir söz var. Kadın kadının düşmanıdır. Ne kadar doğrudur, ne kadar sehvdir. Teessüf ki böyle bir düşünce ve gerçek var mı? Var. Ben kadınlara öyle buradan efirden yine her ne olursa olsun problem. Ki hayatta biz yaşayırıksa, insanıksa mütlek her birimizin karşısında problemde çıkacak. Problemli vaziyette çıkacak. Hiç kez sigortalanmayıp hayatta. Önemli olan bu problemli vaziyette hayatımızın her zaman yolunda gitmeyi sesinde öz kimliğimizi, üslubumuzu hansı şekilde koruyabiliriz? Hanımlar birbirlerine zarar vererek değil, oturup bir masaya, diğer hanımları da aracı ederek biz bu nece halledebiliriz? Asıl destek budur. Yani bunları hanımlardan gözleriz ve ümit ederiz ki gittikçe bu da ve bunlarla ve bunu da size geydedim ki bu programda sırf sahipkarlar olmuyor. Bize başvuran müeyyen kurumlar var. Nece başvursunlar? Tezeysin geydedim. Belli. Yaşıma ilham veren 100 kadın Instagram sayfasından ve orada yazılan WhatsApp nömrəsindən əlaqə saxlayaraq başvura bilərlər. Artıq başvurular bir ay yaxındır başlayıb və sürətli şəkildə davam edir. Müəyyən yerlər var ki, biz xeyriyyə məqsədli onlara sadəcə özümüz dəvət edirik, heç bir təmanına güdmədən. Bir qrup xanım var ki, onlara mükafatlandırıcı xəbərləri yoxdur, onlara bir sürpriz olsun. Çünki onlar həqiqətən həqiqi mənada sağlıq mövzusunda çox ciddi mücadilə verirlər. İnşallah proqramdan sonra açıqlanaq və bizə fiziki qüsurlu xanımlar qrupları müraciət edirlər ki, çox bize el işlerine onlar da gelir elde edin. Mesela onlara tamamen temennasız yerler veririk. Hem stand kurullar, tanıtım edirler, insanlarla ünsiyete geçirirler. Ben... Yani her şekilde pozitiflik çağrıştırır bizim programımız. Ve ümit edirik ki bunu başarırız. Verilişimizin biz mesela çok az bir vakit alıp bayağı o ikili diplom meselesine toxunmadık. İkili diplomu, ikili diplomdan daha... Dual testli deyirsiniz yakın. O ikili diplom bir kadar farklıydı. Bizde dual testli diğer meselelerden değil, işe götürenler ne edirik? Yani, yok, işte misal deyirəm buradan... Bizde necədir vəziyyət? Yani, bizde o program var məsələn, Almanya'nın İqtisadi İnkişaf Nazirliyinin xəttinə olan bir proqramdır. Və bu proqramda Sumqayıt və başlayıcı peşə təhsili müəssisələrinin tətbiq edilir. Standartlar və kurikulumlar Almanya tərəfindən müəyyənləşdirilir. Müəyyən ekspertlər cavab olunur. Bu əsasında olur və sonunda bitirən tələbələrə həm də sertifikat verilir. Və bu iki istiqamətdədir. Bir o avtomobillərin mexatronika üzrə texnik və informasiya kommunikasiya texnologiyası üzrə texnik ixtisasındadır. Və onların bu aldıqları sertifikat həm də Almanya'da keçərlidir. Və Azərbaycanda biz onlara təbii ki dövlət nümunəli diplom təqdim edirik və sondan son olmasından belə fürsətə istifadə edilib bir daha valideynlərimizə, bizə qulaq asan insanlara o mesajı vermək istəyirəm ki peşə təhsili ilə bağlı qəbulun artıq Azərbaycanda 2023-2024 təhsilinə son halqasıdır. Belə deyək, 5 sentyabr tarixinə də davam edir. Onlar tələsinə qeydiyyatdan keçməyə. Haradan keçsinlə qısa olaraq. Portal Eduaz platformasından girirlər. Orada şəxsi qarmit yaradırlar. Yoxdursa çox rahatdır. Sadəcə bir nömrənizi yazırsınız, fin kodunuzu yazırsınız, sizə SMS gəlir. Doğrulama kodunu yazırsınız, tam ödənişsiz şəkildə. Orada peşə təhsil müəssisələrinin tələbə qəbulu xidməti var. Onu seçirsiniz və bir neçə dəqiqə ərzində qeydiyyatdan keçə bilirsiniz və qeyd edim ki, peşə təhsili indi həqiqətən əl çatandır. 50-dən çox regionda peşə təhsil müəssisəsi var, 90-a yaxın müəssisəni biz əhatə edirik və bizim Gəncədə, İsmaylıda, Qəbələdə, Cəllabadda, Lənkəranda, Bakıda çox müasir peşə təhsil müəssisələrimiz var, Bərdədə və bu yaxınlarda birinə Cənab Prezident tərəfindən açılışı oldu. İyulun 20-sində Cəllabadda çox müasir bir kompleksdir, 800-ə yaxın tələbə təhsil ala bilir və bu proses davam edir. Hətta gözlənilən odur ki, yaxın illərdə Qarabağda 8 peşə təhsil müəssisəsi qurulacaq, bundan əlavə Mingəçevirdə, Qubada yeni peşə təhsil müəssisələrinin qurulması gözlənilir. Yəni peşə təhsil almaq istəyənlər üçün hətta biz tərəfindən təqaüd verilir dövlət tərəfindən.
verilən dövlət nümunəli diplom verilir. Yəni bütün imkanlar var. Sadəcə portal keçmək qalır. Və əvvəldə qeyd etdiyim kimi bu ildən etibarən bizdə təhsil tələbə krediti xidməti də verilir və çox ucuz bir qiymətə hər kəs üçün, xüsusilə sosial cəhətdən bir qədər standartlar aşağı olan insanlar üçün çox əl çatandır peşə təhsili. Yani onlar çox az bir məbləğ ödəməklə ödənişli qruplarda belə çox keyfiyyətli peşə təhsili ala bilərlər və bitirəndən sonra istər yerli və xarici şirkətlərdə iş tapa bilərlər və öz işlərini qura bilərlər. Çox sağ olun. Bu qədər. Bu qədər. Son olaraq tam ki peşə təhsil istəmədilər, xaricdə təhsil istədilər. Onda nə edəsinə qısa olaraq. Xaricdə təhsil istədikləri zaman eyni zamanda bizim də təhsil mərkəzimizin veb saytımız var. Həm qadınlar əhsin, həm təhsil mərkəzinin. Bizim təhsil mərkəzinə yaxınlaşmadan veb saytımızdan girərək onlayn qeydiyyatdan keçə bilərlər. Çox asan şəkildə onlayn qeydiyyat var. Ondan sonra bizə şəxsiyyət vəsiqəsinin məlumatları göndərdikdən sonra biz onlayn şəkildə qeydiyyatı alırıq. Bəli. Mən də sizə təşəkkür edirəm. Var olun Aynur xanım, var olun Nərmin müəllim. Çox xoş oldu və ilk verilişində təhsillə açmaq və gündəm olan müzakirəni, mövzunu müzakirə etmək həqiqətən də xoş idi. Yəqin ki, valideynlər də öz qərarını veriblər. Artıq ikinci turda indi keçənlər inşallah keçəcək və keçməyənlər isə artıq bilir ya peşə, ya da xaricdə təhsil. Çox təşəkkür edirəm və sizin hər birinizə uğurlar arzulayıram. Səhər saatı bununla da yekunlaşır. Siz isə bizi həm dinləməkdə, həm də izləməkdə davam edin. Sağ olun, salamat qalın.